Ya Allah, Bismillahirrahmanirrahim. Hər birinizi Uğur Travel şirkəti olaraq salamlayırıq. Sabahınız xeyirli olsun, xoş gəlmişsiniz. İnşallah ki, aləmlərə rəhmət olan Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləmin mübarək ziyarətinə tərəf hərəkət edirsiniz və Allahın nuru, Beytun nuru, Kəbə evinin ziyarətinə gedirsiniz. Allah ziyarətlərinizi qəbul eləsin inşallah. Sizdən xahişimiz odur, bizlərə də dua eləyəsiniz inşallah və hal-hazırda da bir qrupumuz Məşəd Kərbəla ziyarətindədir. İnşallah Allah nəsib eləsin, vacib həcdə gedəsiniz, həcci ziyarət eləyəsiniz və daha sonra isə Allah sizlərə Məşəd Kərbəla ziyarəti nəsib eləsin inşallah. Allah qəbul eləsin. Ya Allah, Bismillahirrahmanirrahim. Uğur Travel şirkəti olaraq hər birimizi ürəkdən salamlayırıq. Allahın salamı olsun sizə. Bu gözəl günlərdə və mübarək həcc ayına qalmış, yəni axırıncı ümrəsinə gedirsiniz inşallah. Həqiqətən də çox xoşbəxt insanlarsınız ki, Allah sizə qismət eləyib və bir daha da xoşbəxtsiniz ki, bizim dəyərli rəhbərimiz, əziz qardaşımızla, Hacı Əziz qardaşımızla yol çıxırsınız. İnşallah qardaşımız sizdən nə lazımdırsa yol boyu xidmətimizdə olacaq. İnşallah nə lazım olsa qardaşımızdan soruşarsınız. Bir də inşallah bizi dua eləyərsiniz və şəhidlərimizi, qazilərimizi unutmarsınız inşallah. Onlar üçün də dua eləyərsiniz. Esselamu Aleyküm və Rəhmətullahi və Bərəkətuhu. Sabahımız xeyir olsun. İnşallah aprel ayının 17-si bu saatda buradayıq. Allahın izni ilə gün bitməmiş Peyğəmbərimizin hərəmində ziyarətində olacağıq. Allah Teala tezliklə bütün arzusunda olanlara, xüsusilə sizləri yola salmağa gələnlərin anabacılara, qardaşlara hamısına nəsib eləsin. İndi kimin adı, familiyası çəkilirsə, zəhmət olmasa yaxınlaşır bizə. Pasportları veririk, arasında vizalar müvayət olunca düşməsin. Həmçinin şirkətimizin təqdim elədiyi ümrə kitabçalarıdır ki, sizə hədiyyədir. Hər birimizə yolda lağımımız olur. Və ümrənin çantası da həmçinin loqoları da bərkət olaraq, həmçinin bir-birimizi rahat tapmağımıza görə kişili, qadınlı hamımız taxacağıq boynumuzdan ki, rahat şəkildə ziyarətimiz baş tutsun inşallah. Bir də kimin ödənişi qalıbsa, zəhmət olmasa, göstərdiyim istiqamətdə kostyumlu şirkətimizin rəhbərliyi oradadır, ödənişlərin tamamlasınlar. Kimin adı, familiyası çəkilsə, yaxınlaşır bizə, biz təqdim edəndən sonra gedirik 12, 13 oralarda